Salamu aleykum. Hardayam? Binədəyəm. Axır gəldi çıxdı burada. Binədəyəm. Gəlmişəm sevdən təzə satılmış evi göstərməyə. Altı qarazdır. Qiyməti də münasibdir. Bugünkü gündə biz özümüz öz arazimizdə belə ev tikib başa gətirə bilmirik bu qiymətə. Yəni həyət həqiqətən genişdir. Orası iki maşın ilə belənsi yerləşir. Plus altı qarazdır. Burada oturdurma rahat yeri var. Evin içərisi tam təmirdir. Aşağıdan da xodu var. Yəni bunu podval kimi istifadə edə bilərsiniz. Yəni bütün otaqlara xodu var. Qazı, suyu, işığı var. Ev yerləşir Ülvi inşaatda. Ara məhəllə ilə girəndə asfaltlı yolda. 700 metr məsafə var orada. Bir dənə evdən tanış olaq içərisindən sonra qiymətlə də tanış olaq. Qiyməti də normal qiymətdir. Yəni bu ərazidə hər qiymət evlərim var. Həmişə deyirdim, gələnmirdim. Yəni, koridor sistemli evdir. Buradan gəldi bir dənə geniş zalımız var. Həqiqətən içərisi çox genişdir. Pəncərəsi öz həyətinə baxır. Yuxarısının alt banlar hamısı işlənilib. Buradan gəldi bir dənə də burada qəşəng kuknamız var. Maşallah bunun ölçüləri də yaxşıdır. Kurqovoy qoşa başdı. Kombi xətləri atılıb. Bunun yuxarısı işlənilib. Qapılar da yaxşı qapılardır. Burada da bir dənə yataq otağıdır. Bu da qəşəngdir. Təmiz səliqəli, hamısı düzəldi. Pəncərənin qabağı hamısı açıqdır. Gün işığı düşür. Düz üzbəyizdə hamısı anozelidir. Bunun aksesuarları qoyuluq. Tam hazırdır yaşayışa. Bir dənə də burada detsik otağımızdır. Bu da qəşəng düzəldilib. Boylar da mahalla boylardır. Ucuz boylardan deyil. Əsas məsələ qiyməti. Qiyməti, ilkin satış qiyməti 57 min manatdır. Real alıcıya indi gələrsiniz, yer yiyəsi ilə danışarsınız. Əlaqə saxlayın, tez bazar yolunu qoyaq. Sağ olun.